Önder hazırlaşır. İki cəhddən birincisini yerinə yetirməlidir. İndi Əhməd Önder. Bu qədər. Baxırıq indi. Düzü səhv var idi eyni zamanı. Əhməd Öndərin birinci cəhdində. Görəyində hakimlərin qərarı necədə? Hamısı öz fikrini bildirir artıq. Hakimlər 8 hakim var. Birinci cəhdi daha uğurlu alınır. İndi ikinci cəhdinə baxaq. Hansı ki, hər şeyi həll edə bilər. ...14.4. Adria Vera Moran'da birinci cəhdi yaxşıydı. 14.8 edən az, ikinci də səhv yol verdi. Ona görə də sabit olmaq lazımdır əsas. Hər iki cəhdi yaxşı yerinə yetirmək lazımdır ki, yüksək bal alsın. Və gözləyirik indi Əhməd Öndərin ikinci cəhdini. Beləliklə hazırlaşır, əllə dayaq olmalıdır. Əhsən. Əla alınır. Tam əla demək olmaz, ancaq birinci yerə yüksələcək bu dəqiqdir. Əhməd Öndər lider olur. Düzdü, gözləməliyik biz nəticəni. Ən azı birincisi ilə...